Mən buna şeylərə izah verməyəm, lakin aytaman ki, ömrümdə adresi yox, pasportu yox, guvohnoması yox, şeirdən qorxamanam, bunu yazmagan mən, yazayım kimeydi. O yaman nərsə o, bitki oxşaydı, bit o. Qubalıq etkəndi. Şunun üçün mənə şeirimdə bura təkrarlaşı şərtə var, təkrarlayı almaydı. Çünki mənə qəmin bələk. Nəgə uyurdan ketgan ot misol bir o'zing kezasan yaylovdan yiroq qachondir yolg'izlik kelmasmi malol axir yo'qmi senda do'stu yor o'rtoq deyman do'stlarim bor havas qilgulik himmati bir yurtning xiroji qadar yurakning qatida asrab kelgulik tengsiz zotlar ular bahosiz gavhar Lekin otam aytgan shunday gap ham bor. Nomardga yolvorma, qolsang hamki och, aytilmagan joyga bosh suqma zinhor, qadringni bilmagan davralardan qoch.